əsl olub bizim şəhidlərimizə, vətən haqqında, vətən torpağımız, bayaq tanış olduq biz kitablarla. Bayaq yoxdur, yəni yox, yox, bu gün burda ixtisar elə hansı ərarımıza keçib baxırıq vətən, Azərbaycan kəlmələri, şəhidlər haqqında bu necə deyim, ibrət göstərməsi bir şeydir. Yəni bu əməl, bu xeyriyyə işlərindən, bu vətəndən kənar insanları Nəzətim, böyük bir örməkdir, belə belə götürələr belə əməllərdən, xoş əməllər. O bayrağın üstündə Azərbaycan yazılıbdı. Yəni biz harda oluruqsu so olsun, Azərbaycançılığımızı unutmuruq. Və burada neçə gündür siz qonaqsız, özünüz də görürsüz ki, qeyri millətlər də Azərbaycan dilində danışırdı da, yəni bu bizim hə, hə. Azərbaycan olan sevgimizdir. Yəni bizim bu vətən sevgisidir ki, Seyran Hüseynovun burada yaratdığı o Azərbaycançılıq, yəni qeyri millətlər də, yəni bu Azərbaycana evet. o qədər böyük hörmət var ki, elə belə yeri gəlmişəm bir epizod deyim. Burada Qurban adında gəzir, evet, də də bir oğlan gəzir, siz də görürsünüz, ona bilmirəm indi tanıstıya yox. Bir gün e, hadisə edib ki, e, Seyran müəllim, mən seyrəm ki şey, Bu Azərbaycanın adını eşitmişəm. Siz burdadakı hamınızın dilə danışılır. Bir Azərbaycanı görmək istəyirəm. Deyil, yaxşı bir şey fikirləşə bilsə. Boyuq Rusun Seyran mənim çağırdı ki, hazırlaş. 2 gündən sonra səyahət edəcəyəm Azərbaycanə. Səfərim <laughs> yar Azərbaycanı da göstərmişdi ona. Yəni bizim Azərbaycanlılarımız e, qurbətdə belə Azərbaycan yaradıbdı deyəndə onlardan biri deyə, bax bu Xisinlə bərabər bir rus bolduqdan Seyran da çi geçə illərdir ki Azərbaycanın yüksək səviyyədə təqdim edir və sizin o gün keçirdiyiniz o yüksək səviyyədə keçirdiyiniz tədbirdə ki o şəhid ailələri ki ağladı, o sadə 22-ci kitab. Yəni demək olar ki 90%, 100% şəhidlərdən dəmont 90%-nin maliyyə xərcinə baxdı sizinlə üzbəüz. Hmm, və 40-dan yuxarı biz burada öyrəndik. Bizim Azərbaycan evladları, Azərbaycan tələbələri Seyran müəllimin maliyyə dəstəyi ilə təsir aldılar. Allahküm. Təşəkkür edirik. Biz sevinməmişsiniz sizin sayınıza qanışdı. Əlbəttə ki, o bir neçə məsələlər var mədemiyan burda. O tədbirdən sonra iki qardaşı şəhid olmuşdu. Onun balası ağlıya ağlıya dedi, "Minnətdarım mənə çatdırın ki, mənim qardaşlarımı kitabda. Təbii ki, onlar Allahımızın vəfərinizin uğrunda şəhid oldu. Allah onlara rəhmət eləsin. Dedi, amma onları işıqlandıran siz olmuşsunuz. Sevinarlarım və siz olmuşsunuz." Çox sağ olun. Ondan başqa bir çox adamlar zəng elədi mənə ki, minnətdaram. Bu cür şəhidləri yada, yad edə bilərik, yada saldığımız kitabın yazılması dedim, mənim orada elə bir zəhmətim olmuyor. Orda Moskvadan gəlmiş Gülsum Adil qızı və Seyran Hüseynovun zəhmətidir. Quru mən deməyə özümə borc bilirəm. Çox sağ olun. Təbii ki, bax bu günləri biz e bizim kollektivimiz xüsusilə də siz özünüz tanış olduğunuz Marsel ansamblimizlə bizim burda Marsel ansambli yəni Azərbaycanın milli mədəniyyətini xalqa çatdırmaqda böyük işlər görür. Təbii ki, Kadızeyranın Muhammolan hörmətində, Muhammolan sevgisini də gözlərimizlə gördük Görək, hə. və o eşidəndə ki Tural, o Xal Qulduzu o tədbirdə iştirak edib, dedi ki, yox, mütləq olar bura iştirak eləməlidirlər və e, dedilər, dedilər və mütləq iştirak eləməlidirlər. Yusif xanım təcrübə olaraq gətizdirməlidir bura. Hı, Təbii ki, Xal Qulduzu bizim hər birimiz e, Tural Cuman eləmədikən ikimiz orada oxuduq. Seyran Hüseynov sizi tanıdı. Yox, yəni siz elə o vaxt o kövrəldəndə cəmaatı, kövrəldəndə tamaşaçıları, kövrəldəndə qalib olanda elə o göz göz yaşlı hərəkətlərindən biri də seyran seyn o oldu. O tədbirə baxanda da özünüz də gördünüz ki, 10 dəfə baxsa, 20 dəfə baxsa o qəhər, o göz yaşı yanığı onun o ürəyinin yumşaqlığından, vətən hissinin, vətən sevgisinin gücündəndir. Bir də siz özünüz qonağlarımız yəni qonaqlarımıza deyilən sözlər çoxdur. Mən çox qonaqlarımızın vaxtını almaq istəmirəm. Yaxşı olar ki, onun sözü verərilib qonaqlara, qonaqlıq özləri. Sə burada xoşdur. Biz idman sağlamlıqdır. İdmana da çox böyük dəstəy gördük burada. Və burada bizim Azərbaycanlı evladlarımızın uğurlarını eşitdik. Balaca Məhəmməd Əli Əli istəyirəm alının və uğur onun və Avropa m səhifədə çox sevindik, qürur duyduq. İnşallah Allah o, gələcəyində uğurla eləsin. Və yadınız bu. ki bunun bitməz, davam, davam edir hələ. Bu əlbəttə ki, əlbəttə bu bu idman klubuna yığılmaqda uşaqların bütün millətlərdən yığılara Azərbaycanlılar orada olmaq şərəfiində ki, Azərbaycanı tam insanlar bütün millətlər tamsas Azərbaycan. Azərbaycan dünyada tamsasın. Çox sağ olun. Azərbaycana qarşı olan mehribançılıq biraz da artdı. Bəli. O bacılar bir, bir sözü var, deyir damad-dama gör olur. Hər biz e, Azərbaycanını, yəni nə qədərsə bu güc qata bilsə, yəni belə bir işlərdən, belə bir xeyriyyə aməllərindən ölkəmizdən kənarda mən eyra başa düşürəm, siz inşallah o amanınıza çatasınız Allahın köməyi ilə inşallah Allah sağ olursunuz. Məlikə Elətiyev söhbətimizi sabah inşallah Kocan Soyqırımında yüksək səviyyədə keçirilən tədbirdə davam eləyəcək. Yəni biz sadəcə olaraq bu günləri məqsəd o idi ki, sizin şıxalda olan Zəngilanı bir daha yad edək və Zəngilan təbii ki Azərbaycanın ayrılmaz bir hissəsidir. Ümidlə Qarabağsız Azərbaycan yoxdur o belə çiğümüzün o bayraqlarma yaxın bir vaxtda Qarabağa e, üz tutaq və keçən e, gün hədiseyran tədbirlərin birində də kiyil atil idi. At bizə inşallah uğur gətirər. Murad, Murad sətlər. Uğur gətirər, at Murad elidir. Çox güman edirəm biz bu il bu atla atilimlə Qarabağa da iz yol eləyərik. Bu ağları sizin sözünüz mənim yadıma düşdü. Turaldan bu ağ müsahibə edəndə Tural dedik. Ən çox mənə təsir edən, 1-ci sinfə gedəndə babam mənə bir at bağışlamışdı. Sizin sözünüz mənə yadıma düşdü. O hay hayda dir qaçsa qaçsa, o at da dir qaçsa İranə qələf, o at da dir qaçğın güstü. Mən deyir getdim İran ol ortaq təhərməyə tapa bilmədim. İnşallah ki, o at tapılmasa da başqa at tapılarsa, o atla İranə, yox Azərbaycanə gedərsən inşallah, inşallah. inşallah. Qarabağa, Qarabağa üz tutsasan, öz Zəngilanla üz tutsasan. Çox yaxşı, biz də Seyran müəllim kimi yalnız yəni, Azərbaycan oğlunun bütün yaşayan oğl, kişilər hamısı səbirsizciliklə cənab prezidentin əmrini gör, bir əmr versin. Hamı biz də sərtcib gedək Qarabağ azad olunması üçün canımızı da kəsməyə də hazırıq. Bir dəfə canımız da kəsməyə düşməri məhv eləyəcəy inşallah. İnşallah. Çox sağ olun, olun. minnətdarız sizə. Hazır, sizə də minnətdarlıqçı. Bax belə bir insanları, yəni yana... E, vətənpərvərliyini dəyənləndirirsiniz. Yəni e, onları həmişə öz aranızda görmək istəyirsiniz. Fərq yoxdur dünyanın arasındırsa olsun, o insandakı vətənpərvərlik var. Hacı sərləmə insan tam olsa, müxtəlif o insan bu ofisdən qapıdan içəri girib hacının suyundan dadmalı, çörəyindən dadmalı. Yəni Allah razı olsun. Bu onun daxilindən gələn vətən hissidir. O daxilindən gələn vətən sevgisidir. Təbii ki, vətənpərvərləri həmişə özünə bir sırada görmək istəyir. Yəni bu sizə indi axırıncı yox, axırıncı yəni gəlüşünüzdə hər halda dostluğunuz, tanışlığınız bundan belə qovan eləyəcək. İnşallah, inşallah. Evet. Çox sağ olun. Mən də. Çox sağ olun.